Herkese salam, kanalıma hoş geldiniz. Müğənni Türkan Vəlizade sosial media hesabından yeni fotosunu paylaşarak çok bərk xəstələndiyini deyib. Aziz dəyərli izleyicilerim, dostlarım, yaxınlarım, məndən narahat olan herkes, çok pis ağır xəstələnmişəm. Günlərdir davam edən xəstəlik sağalmaq bilmir. Artık taqətim qalmayıb ağırlara. Özünüzü qoruyun mütləq. Sizlerden istəyim, mənim üçün dua edin, ayağa qalxım, tez sağalım. Allah'ım her gün her dəqiqə etdiyim dualarımı qəbul eləsin. Həyatda her şey boşdur, əsas canımız sağlam olsun. Dualarınıza ihtiyacım var. Çox çətinliklər, ağrılı-acılı günlər gördüm. İnşallah bu günləri də sizin dualarınızla geridə qoyacağım. Allah şəfa versin.